اللهم صل على محمد وآل محمد وعجل فرجهم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين وصلى الله على سيدنا ونبينا أبي القاسم محمد صلى الله عليه وآله وسلم وآله الطيبين الطاهرين الله تبارك وتعالى قرآن الكريم ده بيقول أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم قل للمؤمنين يغض من أبصارهم ويحفظ فروجهم ذلك أذكى لهم إن الله خبير بما يصنعون الله تبارك وتعالى أحساب سورة 32 30 آية buyurur, يا رسول الله mümin nərədi ki nə mehremlər müqabilində gözlərin örtsünlər və öz abrların, həyalarının, ismətlərin və qeyrətlərin qorusunlar. Allah təbariçə o tala zərrə qədər də olsa batınızdan və fikrinizdən və təfəkkürünüzdən hər nə keçirsə onu görür, bilir, əməllərinizdən xaberdardır və qul lil mu'minat yağdullun min absarihinna həmçinin qadınlar da öz abrlarının həyaları, ismətlərin, iffətlərin ən başucəsi də örpəklərin, hicabların qormalıdır. Quran-Kərim'in Müxtelif ayələrində, müxtelif suralarda ümmiyyətlə hijab haqqında, başörtüyü haqqında, örpəy haqqında biz öz sadə dilimizdə ifadə etsək, çoxlu vacib əmrlər olan ayələr nazil olub və İslamda ümmiyyətlə qadınların o şəxsiyyətinin ali dərəcə hüfz olunmasından əlavə və onların ən başucasında hər bir müsəlman qadının iman gətirən aməntu billah deyən Allah'a və onun qoyduğu qanunlara onun yolladığı Səmavi kitablara, Qur'ana, peyğəmbərə, Əhləbeytə (ə.s.) iman gətirən hər bir möminə, xanım, bir möminə müsəlmanın iffəti, onun namusu, onun həyası şəxsiyyəti ilə bir yerdə naməhremlər müqabilində ali dərəcədə ehtiram olunur, qorunur və bu barədə Qur'an-Kərimdə çoxlu vacib əmr olunmuş məsələlər var. Biz inşallah bunlara qısa şəkildə bugünkü bəhsimizdə örpəy və müqavimət və mübarizə və o cümlədən də məscidlərin də Azərbaycanımıza inşallah tezliklə açılması və müsəlman xalqımızın Əhləbeyt təşiqlərinin öz ibadət və itaatlərinin azad şəkildə icra olunmasına səbəb olması bəhsində inşallah biz bir neçə mövzunu istərdik ki inşallah silsilə bəhsimizdə 4-5 mövzu gündə inşallah araşdıraq onu və öz vəzifəmizi ən başlıca öz təklifimizi, vəzifəmizi hər birimiz istər ruhani alim olsun İstər sağda müəmmin və sağda müəminə olsun, hər birimiz öz təklifimizi və vəzifəmizi Qurani-Kərimdən biləy və Allahın buyurduğu yolda son nəfəsimizə kimi mübarizə, müqavimət və ilahi qanun və həqiq hüquqların və ədalətin cəmiyyətimizdə və ümmiyyətlə bütün dünyada tətbiq olunması uğrunda çalışaq. Allah təbani çotala insanın fitrətində müqavimət qoyub. Keçən bəhsərimizdə biz işarə elədik ki, bizim bugünkü xalqımızın müsəlman xalqımızın vəziyyəti Quran-Kərimdə Hzrət Musa əleyhissəlamın o dövrki xalqının vəziyyətinə çox oxşardı. Ümiyyətlə müsəlman aləmi bu vəziyyətə ilə əvvəldən oxşar olduğu kimi Allah təbariq və təala həzrəti Musa əleyhissəlamın mübarizəsini xüsusi Qurani-Kərimdə qeyd edir. Əlbəttə Qurani-Kərimdə 30-a yaxın 29 ya bəziləri deyirlər 28 peyğəmbərin, o cümlədən ulul əzm peyğəmbərlərin və bizim sonuncu khatəmün nebi həzrət Rasulu Əkrəm sallallahu əleyhi və səllaminin adı çəkilib, onların mübarizəsinə, müqavimətinə xüsusi işarələr olunub və bu peyğəmbərlər içərisində, məxusən ulul əzm peyğəmbərlər içərisində Həzrət Adəm əleyhissalam, Həzrət Nuh əleyhissalam, Həzrət İbrahim əleyhissalam, Həzrət Musa əleyhissalam, Həzrət İsa əleyhissalam və təbii ki Quran birbaşa peyğəmbərimizin o İslam aləmində apardığı mübarizə və 23 illik müharibələr, mübarizələr, müqavimətlər ta ki nizam-ı hüquq-u İslam, nizam-ı ilahi artıq peyğəmbərimizin öz dövründə təşkil olundu. Bütün bunları nəzərə alsaq, əgər peyğəmbərimizin özünün mübarizəsindən digər peyğəmbərlərin mübarizəsinə diqqət eləsək, ən böyük və ən çox, ən geniş şəkildə işarə olunmuş Zülmə qarşı, zülmkarlığa qarşı zalım diktator belə deyic fasiqlərə qarşı mübarizə ən çox Qurani-Kərimdə Hz. Musa (ə.s.)-ın yaşadığı mühit, köləlik, tam köləlik. Allah təbariyhü və təala əmr eləyir Qurani-Kərimdə: "Ya Musa, sən ged Firavuna de ki, sən təqiyan eləməsən" Sən yolundan azmısan? Sən mənim bəndələrimi, yəni Allahın bəndələrinin ki, onlar mənə bəndədilər, biz hamımız Allah təbərək və təala'nın köləsüyük. Bəndənin bir mənası kölədir. Yəni tam tabe olmaqlıq, tam şəkildə öz ağasını, öz belə deyək, onu saxlayana indi bu zahirdə əgər götürsək insanlar arasında onu alana, onu pul verib özünə kölə eliyənə köləlik eləməlik, bəndəlik eləməlik, köləlik eləməlikdi. Biz yalnız və yalnız bəşəriyyət Allah təbariçi və təala'nın qullarıyıq. Yəni bu mənada ki, Allaha qula ehtiyac yoxdur. Allaha ehtiyac yoxdur ki, bəndə seçsin özünə. Allah təbariçi və təalanın Bütün varlıq alamında yaradanların hamısı Allahın quludur. Bu mənada ki, hansına bir əmr buyursa, hansına bir əmr eləsə o olur Allahın qoşunu, leşqəri. Lillahi cunudus samavat velers. Necə bir leşqər başçısı, bir qoşun başçısı, bir əmr eliyən kimi bütün o əskər Gözyumlu, dayanmadan eşq ilə gedər o yolda əmr yerinə yetirər. Allah təbərək və təala-nda ehtiyacı yoxdur bu varlıq alamında yaratdıqlarına, amma onların hər bir yaradan, hər bir yaradılmış məxluq Allahın qoşunudur. İnsanın əli Allahın qoşunudur. İnsanın bədəni. Fəqət o insandır ki, cindir ki, özünün müvəqqəti Allah təbərək və təala ona azadlıq ixtiyar verib ki bu azad şəkildə gəlsin cəmiyyətdə yaşasın bu müvəqqəti aləmdə və əbədiyyətdə xüsusi bir məqam ələ gətirsin. Niyə görə həzrəti Musa alayhis salamın zamanınə çox oxşayır bizim zamanımız. İki mühüm məsələ ki bu hicab məsələsi də örpəy məsələsi də bu məsələnin içərisində belə açıq şəkildə qeyd olunduğuna görə Qadınların məsələsi cəmiyyətdə nəcür mühümdür və zamananın diktatoru Firavonlar o zaman belə bir qarşıda proqram qoydular ki, "Yurabbihuna əbnakum" ilə ki, görürsünüz ki, Musa hələ Musanın adın Musa əleyhissəlamın münəccimlər tərəfindən adın eşidilir ki, bir peyğəmbər gələcək. İndi o sehirbazar, o münənciblər Onlar belə bir xəbər verirlər ki, bir peyğəmbər gələcək və sənin taxtını tarmar eləyəcək. Sənin zülm taxtını. Hələ o peyğəmbər dünyaya gəlməmişdən bu proqramdazdır bu diktatorlar. O zamanki zalım, bugünkü insanlar da bugünkü zamanımızın diktatorlarında hələ oğlan uşaqları dünyaya gəlməmişdən proqramları var. Cəmiyyət haqqında Nəmlər yuzabihun abnaakum. Elə bir özlərinin sekularizm, yəni ilahi qanunların bir müsəlman aləmində bu icra olunur. Yenə qeyd edirəm. Əgər biz qeyri müsəlman aləmində yaşasaydıq, bu məsələni çox da qabarda bilməzük. Çünki qüdrətimiz yoxdur. Amma qeyri müsəlman aləmində bu gün iman saxlamaq, əqidə saxlamaq Hicab saxlamaq, örpək saxlamaq bu dəqiqə elə bir vəziyyətə qalmışıq ki, Azərbaycanımızın içərisindəki müsəlman xalqı orda əqidə, iman, hicab qorumaqdan 10 dəfələrlə üstündür. Bu özü başqa bir mövzudur. Bəs Feroon gəldi, elə ki, eşitdi ki, mənə qarşı bir mübarizə gələcək, bir mübariz gələcək, bir müqavimətçi gələcək. Allahın qanunların, yaradanın qanunların icra eləməkdən ötürü bu da bütün bu zahirdə özün qüdrətli, hətta özün belə deyək bu məmləkətin Allahı nəuzu billah, Rəbbi hesab elir, sahibi hesab elir. Necə ki bu günkü diktatorlar oturublar, xalqın malını yeyirlər, xalqa zülm eləyirlər, müsəlman xalqdan söhbət gedir. Xalqın bütün hüquqlarını tar mar eləyirlər. Yerüstü, yerüstü, yeraltı sərvətlərin çalıb çapırlar. Məmləkätin içərisində yediklərinin içərisində gücü satanların daşıyıb yığıllar xarici banklara. Bu maddi nöqteyi nəzərdən və mənəvi nöqteyi nəzərdən o hala gəlib çalıblar ki, bu müsəlman xalqın o mənəvi hüquqların qorumaq ulunda sübdən axşama qədər nə qədər ki hakimiyyət istər bu olsun, istər bundan qabaqcılar olsun, sübdən axşama qədər həm özlərinin daxilində şeytani proqramlarından sosial şəbəkələrdə, televizor, radio və informasiya belə deyək, şəbəkələrində, informasiya bürolarında hamı gözlə görürsüz. Heç kəs bunu incar eləyə bilməz. Hər kəs pinçar eləyirsə Allah təbərək və təala onun ağzın əyib ya gözün əyib qoysun qulağının dibinə izzət-i cəlalına xatir. Əgər Azərbaycanda olunan bu fitnə fəsadı, bu həyasızlığı, bu zülmü, bu zülmkarlığı, bu ədalətsizi inkar eləyirsə, dili ilə Allah dilindən vuracaq. Gözü ilə görmürsə Allah gözündən vuracaq. Bu öz yerində. Bunu biz Heç araşdırmırıq da. Bunu hamı görür, amma kimi iqrar eləyə bilər? Hünəri var, imanı var, "Amen to Rabbim" deyib Allaha iman gətirib, imanın boğazından aşağı keçirib, qəlbinə salıb, vücuduna salıb və necə Musa əleyhissalam peyğəmbərlər, Əhləbeyt əleyhissalam, necə Kərbəlada Kərbəla aşiqləri, "Labbaik Ya Hüseyn" deyənlər bu dünyada, bugünkü zamanımızda vilayət-fəqih və onun müdafiəsiləri və onun belə deyək xalis Hizbullah qoşunları qorxmırlar. Özləri üçün iftixar hesab eləyirlər. Haqqı deməlik, haqqı müdafiə eləməlik. Allahın qanunlarını istər məmbərdən, istər iş yerində, istər bazarda, istər düzarda, istər evin içində, istər dostunun yanında haqqı deyir. Həqiqətən kimdir? Və mə önce Allah tebarak ve taala. Felâ tekûnenn elhakku min rabbik felâ tekûnenn minel mumtirin. Onu bil ki bütün haq, bütün hüquq, bütün adalet, bütün qudret, bütün izzet ve celal, bütün müstəqillik, bütün azadlıq hamısı yalnız ve yalnız bir varlıqdandır. O da Allah tebarak ve taala'dandır. Bunun hakkında heç kəs şək ki eylemesin herkes bu həq yolunda dayanıpsa durupsa gedirsə ve ölürse şəhiddir. İstər meydanda geçsin ölsün, torpaq qorusun ölsün, istər mübarizə meydanında vırsınlar, öldürsünler şəhid eləsinlər, tutsunlar, asınlar, kəssinlər, hansı orada belə doğrasınlar, belə sürgün eləsinlər, hara geçsinlər. Bu şəhiddir. şəhid fəqət döyüş meydanlarında cəng edənlər deyil, o qədər şəhidlər var. dilinən, elminən sözüylə, o hidayətiylə bu yolda şəhid olublar. Bəs Allah təbarək və təala'nın yaradılışında insanın mübarizə və müqaviməti var. Və yaradılışda qoyulan ilahi qanunlar əqli nöqtey nazərdən insanı Allaha tərəf şövgülür. Əgər bu əqli nəzər, bu fitrət insanda möhkəmlənsə ki, "Aməntu billahdir, Allaha iman gətirdim. Allahın əmrlərinə boyun etdim." desə, əməli ağlı da bunun iradəsi və hərəkəti və bütün o ixtiyarında olan fiziki nöqteyi nəzərdən əzaları onun nəzəri ağlı ilə imanı ilə bir yerdə qarışsa, yəni artıq qəlb ilahi eşk ilə, ilahi məhəbbətlə coşa getsə, qığılcım orada baş versə, bu insan artıq aşiq-i haqdır və bu yolda bunu tikət-tikə doğruyasandı, necə Kərbəla şəhidləri bunu elan elədilər və isbat elədilər. Bu insan artıq haqqın yolundan dönməyəcək. Bu insan diri şəhiddir diriş şahiddir. İstər indi bu 5 il yaşasın, istər 50 il yaşasın, istər 100 il yaşasın. Mübarizə niyyəti ilə, müqavimət niyyəti ilə ilahi qanunların icrası istər örpəy olsun, istər məcid olsun. İstər yüzlərlə ilahi hökmlər var, qanunlar var, hüquqlar var. Tək bu, yenə deyirəm, tək örpəy məsələsi deyil. Ümmiyyətlə bizim Müslüman aləmmizdə və Müslüman xalqımızındakı bizim müşləatlarımız çoxdur bu səhifədə. Mən istəyirdim bularla müqayisə eləyək, amma o Həzrəti Musa (ə.s.)-ın dövrün bu zamanımızı nə qədər oxşardı. Nə qədər bizim xalqı bu hakimiyyət kölə kimi hesab eləyir. Nə qədər bunlar qəsd qoyublar öz şeytani proqramların bizim Müslüman kişilərin möminlərin və müsəlman qadınların möminələrin üzərində tətbiq eləsin. Ən açıq nümunəsi budur ki, yenə təkrarlayıram. Yulabihun abna'akum şix helaqlarının, cəvanların, yeniyetmələrin, şagirdlərin uşaq bağçasından tutmuş ta o elmi mərkəz, akademiyalara qədər onların başın yerlilər, onların başın beyinin, təfəkkürün O həqqi onların beynində çevirirlər. Belə deyək, kəsillər özlərinə qurban eləyirlər, öz yollarında, öz ideologiyalarının yollarında və onların adı qalır müsəlman, o cavanın, o gəncin, o möminin adı qalır üzə müsəlman. Demir namaz qılma deyib ged, namaz qıl, amma mənə xidmət edəcəksən. Fikirləşmə ki, bura nə vaxtsa ilahi qanunlar icra olunar, tətbiq olunar. Xeyr, kişilər tərəfindən və bu gün məsələ ki, mühüm gündəlik məsələdir və bizim də bəhsimizin məğzi biri bundan ibarətdir ki, niyə görə biz öz analarımızın, bacılarımızın, niyə görə bizim gənc qız uşaqlarımız, qız evladlarımız istər adi həyatda məktəblərdən, bağçalardan tutmuş təhsil məktəbində, ta bizim o pasportlarımıza, ta o bizim belə deyək Vətəndaşlıq sənədlərimizdə və başqa cəmiyyətdə müsəlmanuq, müsəlman cəmiyyətində yaşayırıq. Biz islamoğ, biz xristiyan deyilik, biz başqa millət deyilik. Bunlar hansı cürətlə gəlib müsəlman qadınların indi biz deyirik ki, gəlsin, biz deyirik örtün başınızı, örpəyiniz olsun, iffətiniz olsun, namusunuz olsun, öz hicabınız olsun bu müsəlman qadına bu vacibdir. İndi hələ biz bunu əlavəniki vacibdir. Biz təbliğat eləməliyik ki, hamı örtsün. Biz bunun üzərində bu günləri cəmiyyətdə mübarizə aparmalıyıq ki, cəmiyyətdə yaşayan bütün qadınlar hədd buluğa çatmamış, çatdandan və ümeyən yaşa çatandan başlarını örtməlidirlər. Örpəkləri var. Bizim əvvəl bütün İslamın əvvəlindən bu cür olub bu günə kimi. Tarix boyu bu cür olub. Tarix boyu çox az insanlar, az diktatorlar, az hakimiyyətlər müsəlman cəmiyyətində gəlib örpəylə belə hicabla, iffətlə gəliblər mübarizə aparıblar, sən açıq-açıq şəkildə. Yenə qeyd edirəm, nə Yezid, nə Maviye cürəəti çatmaz ki, içisinə də Allah lənət eləsin qadınların müsəlman cəmiyyətində qadınların başın zorla naşdırsın. Yəni belə bir qanun versin, belə bir əmr versin bir müsəlman cəmiyyətində otursun. Baxmayaraq ki, hər ikisi fasiq idi, hər ikisi zalim idi, hər ikisi lənətullahdı. Ələlənətullah əcməin və İmam Hüseyn əleyhissəlamın və islama vurduğu zərbələri görün nə qədədir. Görün bu gün bizim müsəlman cəmiyyətimiz hansı günə qalıb ki, Yezidin mafiyanın cürət eləmədiyi o qadınların başın gəlsin zorla atsın və onlara ondan sonra icazə versin ki məsələn o idoralarda, o başqa yerlərdə təhsil mərkəzlərində hüzur tapsınlar. Görün bizim bugünkü müsəlman cəmiyyətə hakim olan diktator, zalım və zülmkar hansı cürəti özünə hesabilib. Görün hansı cürətlə. Bu cürətin köklərini istərdim ki, araşdıraq, bu hardan gəlir, niyə görə bu günə düşüb. Həzrət Musa (əleyhissalam)ın dövründə bu Firavun, bu zalım gəldi. "Yuzabbihuna abnaakum" şamşırla oğlan uşaqları ki, dünyaya gəlirdi. Başın kəssirdi. O hadisəni eşidəndən sonra, o xəbəri eşidəndən sonra və onların kişilərinin də ulşimi. Yəni kölə kimi ən ağır işlərdə əllərində zəncir, qolları bağlı ən ağır işlərdə köləliyi şəkildə idarə elərdi və heç birisinin də qorxusundan icazəsi yox idi. Hətta cürət də eləyə bilmirdilər öz haqqlarını bəyan eləsinlər. Bax bu gün bizim cəmiyyət bu günə salınıb dini nöqteyi nəzərdən deyirəm, amma dini nöqteyinizdən, mənəvi nöqteyinizdən deyirlər. Onlar içə etiraz eləyiblər, alimlər başda olmaqla, onlar zindandadır. Şəhid olanlar şəhid oldu. Etiraz eləyənlər də əgər ölkənin daxilindədirsə zindandadır, ölkədən çıxıbsa xaricədədirlər. Başqalarını götürüb hicrət eliyiblər. Necə peyğəmbərimiz də hicrət eliyib, kiminsə hicrət eləməyə görə dəlili varsa nəsə bir Allaha görə Allah yolunda Allahın elmi görənməkdən ötürü, dinin öyrənməkdən ötürü, mübariziyə görə, müqavimətə görə bu hicrət də özü bir şeydir. Elə bilmirəm ki, bəziləri oturub xarizdən danışır, daxildə danışa bilmir. Daxildə icazə yoxdur danışmaq. Daxildə danışanlar indi zindandan danışırlar. Oradan da danışırlar o heç, onlar öz yerində məqamları var. Amma hər halda peyğəmbərimizlə hicrət elədi. Məkkədə icazə vermədilər danışığa. Daşa başçılar Allah Taala əmr eldi çıx get Mədinəyədə bir dəstə var, möminlər səni qarşılayacaqlar. Ənsar və hicrət edənlərlə gəldilər, orada həm danışdılar, həm sözün dedilər, həm mübarizə apardılar, həm Nəcis döyüşlər oldu bunlara həmlər oldu və axırda da qalıb gəldilər və İslam hakimiyyəti də bərpa olundu. Bax bu mübarizə, bu müqavimət bütün peyğəmbərlərin dövründə oldu. Firon lənətullah ikinci birinci məsələsi və kişiləri qul eləməlik, kişiləri kölə şəklində işlətmək, onların abrını aparmaq, onlara heç bir e, dəyər verməməlik, onlarla kölə rəftar eləməlik. Və bizim xalqımızla bugünkü və bu günə kimi olan hakimiyyətlərin hamısı kölə kimi rəftar eləyiblər. Əslən o seçkilər ki, məlumdur, heç bir ağıllı insan Azərbaycanda bu vaxta qədər seçgini təyin eləyə bilməz. Gəlin bir açıq seçki qoyağın. Əgər buna deyirəm, heç vaq bunu yuxusunda da qoymazlar, hətta yuxuda da görməzlər bunu ki, açıq seçki qoyağın. Gəlin biz Allahın o yolun gedənləri, tutaq ki, bir İslam partiyasının Hacı Hüsnü, Hacı Abgülü, Hacı Tali heç bizim və yaxud da ki, başqa o Mümin müqavimətçi qardaşlarımızdan birin, ruhanlardan birin bir dənə də onların birin qoyuğun səs verməyə və bu xalqa göstərən ki, xalq nə istəyir, müsəlmanlar nə istəyirlər. Açıq seçki. Açıq və ağahlıqla təbliğat da necə lazımdır? Hamiya mikrofon verilsin. Hamiya informasiya bürosu verilsin. Hamiya bir söz verilsin. Zindansız, belə deyək, hiləsiz, plansız amma azadlıq olsun təbliğat olsun görün kim gələcək kim qalib gələcək millət teşnə-i müsəlman, teşnə-i ədalət, teşnə-i mübarizədə, teşnə-i həqdi, teşnə-i Allahdır amma bunu imkan vermirlər bu məsələ gəlsin əvvəla olduğu kimi cəmiyyətə təbliğat olunsun, cəmiyyətdə çatdırılsın istər istəməz özlərinin təyin elədiyi o qarna qarası saray ruhanlarının ağzından çıxıb deməli də olaraq üçün orada gerək o kəlmələr kəsilə, qırıla, mübarizə, müqavimət, ədalətsizlik, zülm, hicabsızlıq, iffətsizlik, bunlar hamısı kəsilməlidir cümə namazlarında. Bunların ixtiyarı yoxdur bu öz zamanasının diktatorun əleyhinə bir kəlmə də öz namaz cümələrində desinlər. Amma Oğlunu mələklərdən danışsınlar, göyün 7-ci katında nə edəmlər? Naq qədər istəyirsən. Hər halda Hz. Musa (ə.s.)-ın dövründə gəlir Firavun elə ki, bu kişi xeylaqları oğlan uşaqları haqqında deyir ki, mən yuzəbhiunu əbna'ukum onların dünyaya gələn oğlan uşaqlarının başın kəsəcəm və yerdə qalan kişiləri də, uşaqları da, oğlan uşaqlarını da kölə şəklində saxlayacam. Bu tərəfdən qadınlar haqqında da bir proqram qurulur ki, bizim əsas məsələmiz bu gün və bu bəhslərimizdə bu mənada gedəcək. Və bu yolda mübarizə və müqavimət və Həzrəti Musa (ə.s.)-ın necə qalib gəlməsin Qurani-Kərimdən araşdıracağıq. Mu Firun məlعون belə buyurur ki yəstəhyuna nisaakum uzabihuna abnaakum və yəstəhyuna nisaakum qadınları ruzu da iffətsiz eləyəcəm diqqətli olun qadınları ruzu iffətsiz eləyəcəm indi gəlin diqqətli yayın o cəmiyyətimizə bir nəfər özünün iffətin abrın başörtüyün Hicabın qoruya bilməyən bir məktəb direktoru durur. Öz iffətsizliyin, öz başı açıqlığının, özünün belə-belə açıq saçıqlığının nədir? İftixarla deyir ki, bizə icazə verməyiblər, bizim icazəmiz yoxdur. Mən 36 ildir burada neçə min qız şagirdinə icazə verməmişəm. Bir də başım bağlasın. Deməli bu hakimiyyətin proqramıdır. Bu bugünkü zamanın fəranların proqramıdır. Bu bugünkü zamanın zalımlarının və zülmkarlarının proqramıdır ki, müsəlman xalqın üzərində gəlib hakimiyyətə çatıb hansısa bir qolzorluluqla, hansısa bir diktatorluqla və müsəlman xalq da belə yatıb yuxuda mübarizə yox, müqavimət yox, müqavimətçilərdən barizəslərdə hansı gündə də artıq təkrarlamıram və gəlib belə bir cürət tapır ki dini, əqidəsi, imanı, qanı İslam qanı ilə, Quran qanı ilə, Əhləbeytin eşqi ilə, məhəbbəti ilə yoğrulan bir cəmiyyətin içərisindən cürət eləyir, deyir ki, mən iftixar eləyirəm ki 36 ildir bu cəmiyyətin qadınların, qız uşaqların iffəsiz eləyirəm. Qoymuram onlar öz iffətlərini, onlar öz o örtü nöqtəyə nəzərdən, zahiri nöqtəyə nəzərdən hələ o batından biz danışmırıq batını. Ola bilər onlar özləri başaçıq da olsunlar, məcburdurlar amma mənəviyyatda iffətlidirlər, paqtdılar, ağlıya ağlıya da olsa bəziləri mən bilirəm ki, başlarını açır məktəbdə gözyaşı ilə amma məcburdur gedib dərs oxuya. Atası anası icazə vermir, zorla. Bax bu rejimin bu zalım hakimiyyətinin Bu eyni firon içidir. Yastahuna nisa'kum, nisa'hum. Onların qadınların iffətsiz eləyəcəm. Onlar da bugünkü zalımlar da və zalım hakimiyyət də Azərbaycanımızın müsəlman qadınların iffətsiz hijab nöqtəyi nəzərdən örpəksiz onları görməkdən ötürür, onları çırpaq görməkdən ötürür. Necə özünülər bu cürdür və özünülərdə heç bir məhdudiyyət yoxdur. Hansı gündədilər, hansı şəkildədilər, bunu artıq deməyə ehtiyac yoxdur. Adamın hətta dili də gəlmir desin, dilinə gətirsin. Bu artıq xalqın müsəlman xalqı ki, əqidəsi budur ki, Allah təbarək və təala Quranda buyurur ki: "Ey müsəlman qadınlar, öz peyğəmbər də başda olmaqlıqla onun da Həyat yoldaşlarına əmr eləyir ki, qadınlar ruza deyin və möminlər də qadınlarına desinlər ki, tam şəkildə başların başlarının tükün və o bədəninin çıxıntı yerləri ki, başdan ayağa qadın özü bir naməhrəm hesab olunur, naməhrəmlər müqabilində bunların hamısını örtsünlər. Harda deyir bu ayəni? Qurani-Kərimdə Qur'an-ı Kərimdə Əhsab surəsinin 59-cu ayəsində ki buyurur: "Yā ayyuhallazīna āmanū ey iman gətirənlər üzr istəyirəm əstəğfurullah. Yā ayyuhan-nabiy ey peyğəmbər 1-ci 10-a buyurur: "Qul li'azvājik öz həyat yoldaşları odinə. Peyğəmbərimizin neçə dənə həyat yoldaşı varub hamısına və banātik Ve öz kızlarına, ister o hayat yoldaşlarının yanında gelen kızları olsun ve öz kızı da Fatıma-i Zehra sallallahu aleyhi başta olmalığıyla ve nisa-il mu'minin ve bu da olur bütün müminlere, bütün müminlerin, iman gətirənlərin, Olan 2 deyillər Allah'a iman gətirmişük, Qurana, Qurana iman gətirmişük, peyğəmbərə iman gətirmişük, Əhli Beytə (ə.s.) qəbul eləyirik və Allahın bütün buyurduqlarına iman gətirmişük. Müslman o, mömin, yəni müslman birinci elə bunla bilinir. Ney Nə, nədir? Yudnini əleyhinə min cəlabihinə cəlabihinə celabi bütün o başlarının başının tüklərinin həm öz həyat yoldaşlarının həm qızların həm mömin xal möminə qadınlar müsəlman kişilərin möminə qadınları hamısı nəylesin öz başlarının başlarına bir örpək ötsünlər bir yaylıq örtsünlər bizim sağda dildə bir örtü keçsinlər ki onların ön tərəfdən çıxıntıları üzr istəyirəm tam şəkildə sinələrinin üstü örtülsün. Hələ biz burada bu cəla bibihinna bu kəlmələrin hansı mənada dəqiq lüğət var, bunu girişmərik bu bəslərə. Yəni tam şəkildə ən başlarını örtsünlər və həm də sinə tərəfdən bütün o yarıya qədər örtüklərin örtsünlər ki, zalika Zalik adna an ya'rifna bu sizlərdən ötürü və qadınlardan ötürü ən yaxşı və ən gözəl bir əmirdi və bununla da öz iffətüzu, öz namusuzu, öz o qadınlar uzun ki açıqsaçıqlıq şəkildə əgər və O cahiliyyət dövründə olduğu kimi, əgər çölə çıxsalar, bucurl özlərinin cəmiyyət daxilində, naməhərlər daxilində göstərsələr, bu onlardan ötürü böyük bir müsibətdir, böyük bir bəla olar. Allah təbari cəhdələ əmr eləyir bu, bu ayədə. Və kana Allahul gəfurun rəhim. Allah təbari cəta ona bu vaxtdan kimi ki, onlar bilməyiblər və başa düşməyiblər və xəta eləyiblər, o qadınlardan, o qızlardan, o xanımlar O möminlər ki, iman gətiriblər, amma bu günə çin bilmirdilər. İndi bildilər ki, Allah bunu vacib elib və bunlar cəmiyyətdə bu cür gəzməliydilər. Cəmiyyət daxilində istər şəxsi sənədlərində, istər bazarlarında, istər nə bilim təhsil mərkəzlərində hər bir yerdə Allah təbariqa otaala bir müsəlman iman gətirən bir xalqa iman gətirən bir cəmiyyətə bunu əmr elir. Peyğəmbər başda olmaqlıqla ona əmr eləyir. İndi bir nəfər diktator gəlir. Əvvəla bu müsəlmanların hakimiyyətə gəlməsi özü bir dənə buların müsəlmanların içərisində hansı bir hiləbazlıqla hakimiyyətə gəliblər bu özü bir müsibətdir o müsəlman xalq üçün. İndi müsəlman xalq məcbur olub bunun gətirib bunun hakimiyyəti altında yaşayır və bundan sonra bu qanun qəbul edir ki rəsmi şəkildə sənə icazə yoxdur sən öz qız uşaqların, qadınların nə pasportda, nə təhsil məcerlərində, nə bağçalarında, nə məbəlum məktəblərində, orta məktəblərində heç bir şey icazəsi yoxdur. Niyə görə icazə yoxdur? Mən bu cür hiss edirəm. Bax, məsələ budur. Niyə görə icazə vermirsən? Sənə nə ağırlığı var? Sənə nə soyuqluğu var? Sənin başa nə daş salır bu? Möminə qadınların hicabları mən istəyirəm. Sən kimsən? Sən zalımsan? Sən ədalətsizsən? Sən özün əgər müsəlman olsan ki, zahirdə gedib məscidi öpürsən, Qur'anı öpürsən, müvəqqəti başa məscidə girəndə yəni əgər sən əsl müsəlman olsan, sən elə həmişə bucurlarsan. Sən bucun bu qanunla bu Müslüman xalqın malını yeyib, onun sərvətinə sahib olub, onu bu cür müsibət içərisində saxlamaqlığı ilə ondan əlavə sən öz o zahirdə əməl etdiyin, zahirdə öptüyün Quranın qanunların ilahi qanunları sən tam şəkildə ziddinə çıxırsan və müsəlmanlara zülm edirsən. Sənin bu Quranı öpməyin nədir? Bu Quranın içərisindəki Allah təbərək və təala'nın Hələ başqa məsələləri demirəm. O qədər məsələlər var ki, bizim cəmiyyətimizin içərisində bizim o hələ bu Quranın əleyhinə qurduğun o milyonlarla fitnə proqramları, fitnə fəsad proqramları, xaricdən İsraildən, şeytan pərəstlərdən, masonların bizim məmləkətdə, bizim cavanların, bizim qadınların, bizim qızların, bizim yeniyetmələrin başına hansı fitnə proqramlarının informasiya vasitələrindən açmaqların bunları demirik bunlar böyük bir əzəmətli günahdır ki bunun günahı indidən yandırırsın hamuzu indidən sizin hamuzu bu atəş yandırır gözünüzü yuman kimi də birbaşa bu atəşin içə girəsiz əgər nə qədər ki tövbə elib bu müsəlman xalqdan üzr istəsəm əsöz bax firavunun o o vaxtı qadınları çi deyirdi mən həyasız eliyəcəm Həyəsini aradan aparacam. Bu gün 30 ildir Azərbaycan da gələn bütün hakimiyyətlər sovet hökuməti ki, o özü bir diktatordun məhv nabud oldu getdi. Hələ bizim Azərbaycanımızda Nardalanda bəzi kəndlərdə var. Allah canların sağ eləsin. Bütün Azərbaycanın bütün torpaqlarında inşallah onunçı olaçdıra bilmədi. Məsələn Nardalanların hicabın. Dedilər öldürün, aşdıra bilmədi. Məsələn dəymədilər. Gördülər mübarizə var, müqavimət var. Bəzi kətlərdə açıb bilmədilər, indi də açıb bilirlər. İndi də məcburdurlar. Çünki orda mübarizə var, müqavimət var. Amma omu cəmiyyətə gəlib qanun qoyurlar. Sən pasporta başvuru gəlməlisən. Axı sən kimsən? Axı sən özün nəsən? Allah dərqahında sənin səndən günahkar, səndən belə deyək Allahın dərəcəhində səndən günahkar və sənlər cani heç kim yoxdur. Ki sən gələsən, pasportda da elə başı açmalısan, məktəbə girəndə də başı açmalısan. Amma sən yaşayırsan müsəlman cəmiyyətində, müsəlman xalqın, müsəlmanın Quranının ehtramını gözləmirsən, müsəlmanın məclisinə ehtramını gözləmirsən. Amma lazım olanda 44 gün, 45 gün Labbeyk, Ya Hüseynnəri yığırsan, o saray mollalarına da biraz təbliğat icazə verirsən. Labbeyk Ya Hussein onlar da ilə bu xalqın əsl özəyi bəs Labbeyk Ya Hussein bütün sahələrdə olmalıdır. Bütün sahələrdə həm izabda, həm məciddə, həm pasporta şəkil çəkdirmədə, həm bizim təhsil ocaqlarımızda, bizim Quranımızın, kitabımızın tətbiq olunmasında, bütün o şəhcilərin tam şəkildə, azad şəkildə Aşurasını keçirməsində bütün o dini mərasimlərin keçirilməsində sənin ixtiyarın yoxdur. Gələsən, hansısa bir xalqın, o müsəlman xalqın nümayəndəsinin hüququn pozasan. Sən kimsən cəməata hüquq təyin eləyirsən? Hüquq Allah təbərək və təala tərəfindədir. Sənin təyin elədiyin hüququn hamısı masonların və diktatorların və şeytan pərəstlərinin imperialist Avropa və onun arxasında dayanan canavarların təyin elədiyi hüquqlardır ki o hüquqların, o qanunların görürsən, əksəriyyəti gəlir insanları fitnə fəsada aparır. Sən bayramları iftixarla çıxardırsan, üzdəniraqları iftixarla çıxdırıb onlara saatlarla təbliğ eləyirsən, onlara söz verirsən, amma müsəlman xalqın içindəsən. Müsəlman xalqın üzdəniraqları görməyə gözü yoxdur. Hardasa biri xəstədir. Amma gəl müsəlman xalqın iffətinə adınlarının başını ələdirsən, bunları həyasızlıq eləmək istəyirsən. Buların bunda ümünə müsəlman qadının ən birinci həyası onun başının örtüyüdür. İndi Sovet hökumətində icazə verməyiblər, məcbur olublar. Amma bu gün sən hansı diktator rejimi istəyirsən bu millətin başına çəsən? Və bu məsələlər bizim üçün çox əhəmilidir. Həzrəti Musa əleyhissəlamın dövründə də kişiləri kölə eliyəndən sonra Firavun qadınları da həyətsizliyə məktəbət eləyir. Bu mübarizə daima olmalıdır. Ta o zamana kimi ki biz İmam-ı Zamanın müqaddəmətçiliyi olan, İmam-ı Zamanın zuhuruna müqəddəmə olan ilahi qanunların, ilahi ədalətin, ilahi sülhün, ilahi əmniyyətin müsəlman ölkəsi kimi öz cəmiyyətimizdə tətbiq olunmasına. Həlsənədən də qormaq lazımdır. Nəcir olur Əli Kərimi özünün o sekularizm proqramını təbliğat eləyə bilər, 45 partiyaya özünün o sekular dinsizlik qırdan aldığı proqramlar əsasında təbliğat eləyə bilər, amma İslam partiyası təbliğat eləyə bilmir. Bu müsəlman xalqın namusun, qeyrətin, torpağın, hər bir vücudun, hər bir belə deyək Başda mənəviyyatı olmaqlıqla, bütün vücudu ilə, balaları ilə sadə müsəlmanlar, hüsnçülər təqdim eləməli ilə xalqı bu bayrağımızı, belə deyə bu bu xalq üçün bu dövlət bu xalqın içərisindədir. Bu xalq bu dövlət ilə xalqın özüdür müsəlmanlıq nöqteyi-nəzərdən qoruya bilməz. Bunlar təbliğat eləyənməz. Hətmən sən görək Hacımöhsünə 12 il verib İslam partiyasının rəisini atasan içəri sədrin Və ondan sonra onun yerinə gələn Hacı İlhamı da 3 il, 4 il onun yerində görürsən ki, bir az təbi onu da cibinə bir şey atıb, ona da bir şey atıb. İki İslam partiyasının sədri bu günləri o 45 partiyanın içərəsindən çıxardıb zindana atıblar və özlərinə də imkan vermirlər, boğublar. Elə şəhərin mərkəzində zindanın içərisində saxlayıblar ki, nə vaxta danışarsınız, nə vaxta dinərsiz. Repressiya, yəni o fironların o kişiləri də kölə şəklində saxlayırdı və zindanda saxlayırdı və onların əqidəsinə əleyhinə gedirdi. Bu gün biz bu cəmiyyətdə yaşayırıq. Bu gün biz belə bir siyasi nöqteyi nəzərdən müsibətin içindəyik. Ona görə də gətirirlər yadellilərin İsrailin bayrağını, bizim hüsənçilərin bayrağını atırlar yerə və yadellilərin bayrağını qaldırırlar. Güvəçli bəli Onlar da bizim qəhrəmanlarımız. Bax, Hz. Musa əleyhissalam öz əsası ilə öz qardaşı ilə bu mübariziyə çıxdı və bu mübarizədə gəldilər zalım bütün qoşunun, bütün o əlində olan bütün vasitələrin hamısını gətirib başda sehrbazlar olmaqla. Bax, bu bəhsdə qaldıq. Sehrbazlar Cadugərlər öz zamanasının ən günahkar insanları idilər. Süb amma həqiqi iman gətirəndən sonra "Amentu bi Rabbin" deyəndən sonra "Amentu qalu aamennə bi Rabbihārum və Musa" deyəndən sonra səcdiyə düşəndən sonra əsl İslamın ətrini daddılar. Əsl müsəlman, onlarda müsəlmandılar. Bütün o iman gətirənlərin hamısı təslim olublar, müsəlmandılar sözün ümumi mənasında. Bu əsl imanın tatdılar və həmin anda da həmin gün zəlama qarşı bu mübarizədə axıra qədər durdular və şəhid oldular. Bizim də yolumuz bu yolda, bu mübarizədə, bu müqavimətdə həm başda hicab olmaqlıqla, örpək olmaqlıqla, baş örtüyü olmaqlıqla bütün sahələrdə, bütün sahələrdə O cümlədən məclislərin açılıb bizim bütün dini ayinlərimizin ilahi o göstərişlər ki var, onların icra olunmasının sonuna qədər həm fərdi həyatımızda, həm ictimai siyasi həyatımızda tətbiqi uğrunda mübarizədə bir gün yox, bir dəqiqə də, bir nəfəs də geri qalmalı deyirik. Allah'a and verəy, izzət və cəlalı xatirinə bu yolda bizi, bizim xalqımızın, müsəlman xalqımızı موفق قالب قرار بیرسین والسلام علیکم ورحمةالله